8 yaşı var. Aparmamışam. Nə dilə şeyə inanmıram. Qızdırması da olub, soyuq dəyməsi olur, boğazı gəlir, elə bir şey olan kim götürüb çöpçə aparmaq olmaz ki. Yəni o yox, elə bir şey inanmıram. Şəfaq xanım deyir ki, uşağın qızdırması da olub, bəzən halsızlıq da müşahidə edib, amma çöpçüyə getməyib. Valideynlərə də çöpçüyə getməyi tövsiyə etmir. Nə isə, nə bilim, yaz bax belə vaxtı çərtdək, daş, nə isə, nə isə qalır. Elə olub o möhkəm şeylər də qəpik qalanda onu həkimə yollamışıq ki, həkim çıxarsın. Ondan elə bir şey udur, biz çıxardamayırıq, həkimə göndəririk. Həkimlər çöpçü sənətinin olması ilə razılaşmır. Uşağın burnunda çöp kimi tanıdığımız yad cisim qalıbsa, bu xaricdən bilinir. Belə olan halda valideynlər uşaqları çöpçüyə deyil, lor həkiminin yanına aparmalıdırlar. Bir neçə dəfə məsələn mənim belə xəstələrim oldu ki, valideynlər belə problemlə qarşılaşdıqları halda ilk olaraq həkimə müraciət etməyi məsləhət görürəm. Çöpçü kimi tanıdıqlarınızda müxtəlif xəstəliklər ola bilər və hava damcı yolu ilə uşağa keçə bilər. Bu problemlə çox müraciət edirlər. Bir ailə hər dəfə uşağın qızdırması olanda çöpçüyə üz tuturdu. Onları inandırmaq üçün lor həkiminə getdik. Zondla uşağın ciyərlərinə kimi baxdıq, heç bir yaz cisim yox idi. Nəticədə balcanın soyuq dəymədən halsız olduğunu öyrəndik. İkna oldu və bizdən razılaşdılar. Uşağınızda halsızlıq, qızdırma, ishal halları varsa belə halda mütləq həkimə müraciət edin, çöpçüyə yox. Belə olan halda siz qarşıda, gələcəkdə yarana biləcək xəstəliklərin də qarşısını ala bilərsiniz. Leyla Abbasova, Fərdəlizadə, Bakı. Getdi uşaqlar, getdi. Azərbaycan həkimlərinin növbəti unikal əməliyyatı. Tibb Universitetinin tədris cərrahiyyə klinikasında ilk dəfə olaraq xəstəyə dil tikilib.